Azərbaycan Respublikasının birinci vitse prezidenti Heydər Əliyev oğlunun prezidenti Mehriban Əliyeva və ailə üzvləri oktyabrın 31-də talasemiya mərkəzində olub. Səhiyyə naziri Teymur Musayev birinci vitse prezidenti və ailə üzvlərinə mərkəzdə yaradılan şərait barədə məlumat verib. Mehriban Əliyeva tibb müəssisəsindəki transplantologiya şöbəsində, yeni açılan reanimasiya şöbəsində və böyüklər üçün stasionar şöbədə olub. Burada müalicə olan uşaqlarla tibb işçiləri ilə söhbət edib müalicə prosesinin gedişi ilə maraqlanıb. Qeyd edilib ki, tibb müəssisəsində görülən işlər, aparılan islahatlar, burada müalicə alan xəstələrin səhhəti Heydər Əliyev fondu tərəfindən daim diqqət mərkəzində saxlanılır. Fondun Talasimiyasız Həyat naminə proqramı çərçivəsində inşa edilən Talasimiya mərkəzində xəstələrə göstərilən tibbi xidmətin təkmilləşdirilməsi, mərkəzin maddi-texniki bazasının gücləndirilməsi üçün görülən tədbirlər Talasimiya xəstəliyinin profilaktikasında əhəmiyyətli rol oynayır.